İçməli sudan qeyri-qanuni istifadəyə və israfçılığa qarşı tədbirlər davam etdirilir. Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən Bakı şəhəri Sabunçu və Ramana qəsəbələrində keçirilən nəzarət tədbirləri nəticəsində sudan qanunsuz istifadə hallarının qarşısı alınıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin təsdiqlədiyi su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsinə dair 2020-2022-ci illər üçün tədbirlər planına uyğun olaraq su itkilərinin və israfçılığın qarşısının alınması məqsədi ilə aparılan araşdırmalar nəticəsində Sabunçu və Ramana qəsəbələrində sudan uçotsuz və sayğacdan kənar istifadə halları aşkar olunub. Sabunçu qəsəbəsində yerləşən uşaq bağçalarının birinə baxış keçirilərkən məlum olub ki, obyekt texniki şərt olmadan su xəttinə qanunsuz qoşulub. Qəsəbə ərazisində yerləşən təndir, dönər satış obyektlərində və kafedə də içməli sudan qeyri-qanuni istifadə olunduğu aşkar edilib. Yeni Ramanın yaşayış massivində ağac və dekorativ güllərin satıldığı obyektdə də suyun talanması halına rast gəlinib. Firma və digər bölümdəki internet klub müqaviləsi olaraq qeyri-qanunsuzdan istifadə etdiyi tərəfimizdən aşkar olunmuşdur. Dəfələrlə su təchizatını dayandırmağımıza baxmayaraq, istehlakçıya xəbərdarlıq etməyimizə baxmayaraq öz başına qoşulma etmişdir. Sahibkarın qeyri-qanunsuzdan istifadə etdiyi üçün təkrar su istifadəsi tərəfimizdən dayandırılır, akt tərtib olunur, müqavilə bağlanması üçün Sabunçu Su Kanal İdarəsinə dəvət olunur. Aşkarlanmış faktlarla bağlı sahibkarlara su şəbəkəsinə qanuni qoşulma ilə bağlı məlumatlar verilir. Belə qanuna zidd halların qarşısını almaq üçün tədbirlər mütəmadi davam etdiriləcək. Öz başına çəkilmiş və sayğacdan kənar xətlər ləğv olunacaq. Belə halları təkrar törədənlərlə bağlı hüquq-mühafizə orqanlarına müraciət olunacaq. Qeyd edək ki, 2022-ci ilin yanvar-iyul aylarında içməli sudan qanunsuz istifadə ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən 5373 fakt aşkarlanıb. Həmin hallar üzrə 1 milyon 400 min kubmetr həcmində sərfiyyat bərpa olunub.